Doktor, mən dönəcəm bu məsələyə, mənə maraqlıdır. Yəni həkim olaraq məsələn bu əməliyyata fərqlidir yanaşmalar, bariatrik əməliyyatı. Çünki bizdə çox da uzaq deyil tarixi. Mən bilən bir 10 il falan olar, ondan çox olmaz. Çox başarılı 4-5 ekip tanıyıram, çox uzun müddət və çox başarılı əməliyyat. Mənim də tanıdığım çox başarılı əməliyyat belə deyim də plastik cərrahlar var. Mən tanıyıram, yəni ki belə deyim, bariatrik cərrahlar tanıyıram. Amma bu ölkədə yenidir. Bunu bilmirəm. İndi fərqli gəlin, mən telefonlarımız açıqda istəyirəm insanların. Çünki özünü sonradan yaxşı hiss etməyən, çox narahat hiss eləyən, həyat tərzində mənfi təsir göstərən insanlar var. Mən istəyirəm telefonlarımız açıqdırsa, lütfən zəngləriniz gəlsin, sizin fikirləriniz maraqlıdır. Növbəti qonağımızı təqdim edəcək plastik estetik cərrah Elnur Möhrəli. Xoş gəlmişsiniz, doktor, sizdə. Belə. İstidi, susuz da qalmaq olmur. Psixoloji məsələ, Gülnar. Buyur, əzizim. Deməli, mən düşünürəm ki... İnsanlar var ki, ağızına yemək qoyur, geriyə qaytarır. Birinci ondan başlayaq. Mənim bir rəfiqəm bariatrik əməliyyat etdi, psixi əməlli başlı bozğunluğa gəlib çıxmışdı. Bir il ərzində adam ağızına düyü qoya bilmirdi. Düyüdür, bu qarabaşaqdır, filandır. Bunları ağızına qoya bilmirdi. Siz təsəvvür, bu insan dəli olmaq dərəcəsinə gəlir. Ümumiyyətlə, Azərbaycanda bariatrik əməliyyatlar keçirilir, amma nə qədər uğurludur, bir buna da baxmaq lazımdır. Bədən kütlə indeksinin, doktor daha yaxşı bilər, müəyyən həddi var ki, o həddən sonra əməliyyat eləyə bilərsiniz. Amma bugün baxırıq ki, bəzən 90-100 kilo olan insanları cərrahlar əməliyyat eləyir. Niyə? O insanlara artıq əməliyyatlar məsləhət görülür ki, artıq idmanla, diyet proqramları ilə, pəhriz proqramları ilə arıqlamır. O insanlara məsləhət görülür ki, yəni heç bir digər yanaşı xəstəliyi yoxdur. Amma bugün kimin pulu varsa və həkim də çox rahatçılıqla bu əməliyyata gedir. Bunu mədə botoksunu belə Türkiyədə artıq həyata keçirdilər. Azərbaycanda hələ ki eləyənlər yoxdur. Onu eləmək üçün belə deyir, artıq mən mədəyə daxil olacam, baxacam, uyğundursa edəcəm. Amma baxırıq ki, bəzən uyğun olmur və etmir. Amma bugün Azərbaycanda bunu araşdırmırlar. Yəni, pulun varsa və bədən kütlə indeksi icazə verirsə və yaxud da ki, çox az faiz varsa risk. Amma edirlər. Bir məsələ də var. Ondan sonra müəyyən müddət çox az qida qəbul edir. Bəzən həkim bunu anlatmalıdır xəstəyə ki, müəyyən müddətdən sonra sən 80 qram qida qəbul edəcəksən və ya su qəbul edəcəksən. Bunu anlatmalısan. Bəlkə o elə biləcək ki, bu 80 qramı gedib evdə 3-4 gün edəcək, görəcək ki, bunun iradəsi buna çatmır. Və yaxud da ki, hər hansı bir pəhriz proqramını eləyəcək, özü cəhd edəcək, özü bunu edə biləcək. Və müəyyən müddətdən sonra mədə belədir ki, özü-özünü böyüdə bilən və kiçildə bilən bir orqandır. Yəni, müəyyən müddət diyetə... Kökələnlər çoxdur. Gəlin, burada üç nöqtə qoyaq. Hər kəs, dostlar, niyə bu qədər gözəllik uğruna savaşdı? İnsanları niyə olduğu kimi qəbul edə bilmirik, əziz doktorlar? Bu, 10 il öncə, 15 il öncə belə bir problem yox idi. Kökü biraz kök kimi qəbul edirdik, biraz arıqı, arıq kimi qəbul edirdik. Bugün Zümrüt xanım ciddi bir savaşdır. Bilirsiniz necə, gözəllik standartları dəyişib və həddindən artıq... Yaxşıya dəyişib mi sizcə? Həddindən də artıq çox reklam var. Bilirsiniz necədir, nəyi çox reklam eləyərsən, ona istəyə daha çox alar. Özünüz bilirsiniz, bəzən yaxşı bir şeydə reklam eləyər, bəzən çox zay bir məhsul da reklam eləyib, onu gündəmə gətirmək olar. Olar mı bu qədər həkimlərin reklamı gedir və artıq biz doyuruq bundan? Doyuruq, amma yenə də... Niyə qaçırıq? Bilirsiniz necədir? Baxın, mən bir şey deyim sizə. Bir xanım, məsələn, bizdə plastik cərrahiyyə, plastik əməliyyatlar 15 ildə daha çox popülarlıq qazanıb. Amma, məsələn, dünya ulduzlarına baxanda, məsələn, çox uzağa getməyək. Biz biyos deyilik, Rihanna deyilik. Yox, çox uzağa getməyək ki, məsələn, Türkan Şorayın bir 60-70 il bunun öncəki görüntülərinə baxanda. Sədə çıxartdılar ki, o da əməliyyat eləyib. O əməliyyat eləyib. Yəni, o əməliyyat eləyib deyəni, biz onu o qədər gözəl hesabı sevirik. Marilyn Monroe. Yəni, bizə gəlib. Çənəsinə deyəsən, nəsə qoymuşdur. Burun əməliyyatı eləmişdi, çox əməliyyatlar eləmişdi. Çənəsinə də nəsə qoymuşdur. Sadəcə olaraq bizim hal-hazırda hamı gözəlləşmək istəyir. Nə yaxşı, o gözəlləşsinlər. Sadəcə olaraq artıq bir-birinə bənzəmək var. Sizcə gözəlləşiblərmi? İnkubator cücəsi kimi, hamı bir-birinə oxşuyur. Yox, elələri var. Dəhşətdir. O uğursuz mən hesab edirəm. Yox, uğursuz, bu qədər uğursuzluq ola bilməyək. Yox, onlar baxırlar, bax, kimisə şəkil... Hamısı bir-birinə oxşuyur, Zümrüt xanım. Ağız bir, burun bir, hamısı bir-birinə oxşuyur. Bədən şəkilləndirmə biabırçılıqdır, doktor. Bu nə biabırçılıq? İnsan beli bir boyda. Arxa da bu boyda. Bu boyda, arxa ilə. Nə mənası var? İsvəndiyar artıq orada uuu elədi. Bu boyda. B
bu nəyə lazımdır sizcə? Nə üçündür o bu boyda arxa? Estetik baxımdan gözəl də görüntü deyil. Gözəl yox. Deməli, bir Instagramda müğənni var. Adını da bilmirəm. Bilməm. Mən bilirəm. Aa, sən abla gör, doktorlar bilir. Kim bərdəlisi, hə? Deyəsən, onu deyirsiniz. Ay Allah, insan, mən başa düşə bilmirəm ki, o necə oturur durur? Hə? Doğrudan maraqlıdır. İnsan onu necə daşıyır? Artıq bir dənə, bax, bu ağır bir şey reklamlara keçirəm, Ülviyyə. Bu ağır, Dəniz Butik indi deyəcəm, Dəniz Butikdən aldığım paltarları əlimdə daşıyıb gətirə bilmirdim ki, ağırdır. Bu öz arxasını 2 saat o yana gedir, otur, o necə oturur, oy, belə yəqin oturur ki, vay, əzilər yavaş, əzildi. Rövşənə xanım, elə deyil. Yavaş qalxır, yavaş qalxır, ay, əyildi. Əzilib əyilməsin canınız, keçirir reklamlara, reklamlardan sonra davam edəcəyik.